Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən qış üçün yaşıl pomidordan hazırlanan salat reseptini sizinlə paylaşacağam. Pomidoru axar suyun altında yuyuram. Daha sonra halqa şəklində doğrayıram. Soğanı da pomidoru doğradığım qaydada doğrayıram. Cəfərini doğrayıram. Qaba doğradığım tərəvəzləri əlavə edib yaxşı-yaxşı qarışdırıram. Təxminən 150 ml duru yağ əlavə edirəm. Salata acı bibər və yaxud sarımsaq da əlavə edə bilərsiniz. Öncədən sterilizə etdiyim bankalara doldururam. Hər birinin üzərinə bir çay qaşığı duz əlavə edib sterilizə etdiyim qapaqları bağlamadan üzərinə qoyuram. Bankaları bir-bir qazana yerləşdirirəm. Qazandakı su soyuqdur. Maksimum 45 dəqiqə qaynadıram. Qazandan çıxarıb qapağını bu şəkildə möhkəm bağlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.